Herkəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yenə də yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumuzdan yepyeni görüntülər gəldi. O güzəl oyunçumuz Can Yaman dün gecə kulübündə hayranları ilə çox mühteşəm vaxt keçirdi. Mən də bu görüntüləri görər-görmək sizlər üçün MaziTV kanalımda video halində sunuyorum arkadaşlar. Umarım bəyənirsiniz. Videomu beğendiyseniz kanalımı izlemeyi ve bildirim butonuna basmayı unutmayın. Şimdilik benden bu kadar olsun. Yeni videomuzda görüşmek üzere. Hoşça kalın.